Ağdam tikintisində santexnik vəzifəsini yerinə yetirirəm və çox qürur hissi duyuram. İnşallah bu Ağdamımızın tam bərpası olar və bu gələcəkdə də bu tikib bərpa elədiyimiz evlərdə mənə də bir qismət olar. Namiq Məmmədov Ağdamın bərpasına çalışan yüzlərlə işçidən biridir. Ağdam işğal edilib ailəsi köçkün düşəndə bir yaş olub. Bu yerləri xatirələrdən tanıyıb, sevib. Budur, 30 yaşında vətəninə qayıdıb. Buranın qurulmasında həvəslə və qürurla iştirak edir. Hazırda Ağdam şəhərində salınan yaşayış kompleksinə aid 6 binanın inşasında çalışır. Tikinti ərazimiz 7 hektar yarımdır. Bu burada 4 kvartal və 2 otel nəzərdə tutulub, inşasında nəzərdə tutulub. Hazırda bir layihəsində 6 binanın tikinti işləri davam edir. 2 bina eləbqidəmir bütün işləri bitib. Daxili tamamlanma, fasad işləri davam edir. Lift işləri quraşdırılıb bir binada. Zirzəvi mərtəbəsi avto dayanacaq. Birinci mərtəbəsi geri yaşayış nəzərdə tutulub və 5 mərtəbədə yaşayış nəzərdə tutulub. İnşası davam edən 6 yaşayış binasında 209 mənzil var. Mənzillərdən 45-i 1 otaqlı, 108-i 2 otaqlı, 48-i 3 otaqlı, 8-i isə 4 otaqlıdır. Son tamamlanma işləri aparılan hündür mərtəbəli yaşayış binalarından biri də budur. Binada dəmir beton işləri başa çatdırılıb, daxilində və xaricində suvaq işləri aparılır, binanın lift sistemi quraşdırılıb, pəncərələri qoyulub. Yaşayış kompleksinə aid olan 6 binanın bu ilin sonunda təhvil verilməsi planlaşdırılır. Yaxın vaxtlarda daha 18 binanın tikintisinə başlanılacaq.